Salam dostlar, belə bir situasiya sualının həllinə baxaq. Şəkildəki fiqurda silindrin oturacağının radiusu 20 sm, hündürlüyü isə 60 sm-dir. Pini 3 qəbul edin verilib. Silindrin həcmini soruşur 28-ci sualda. Deyirik ki, silindrin həcm düsturu V bərabərdir. S oturacaq vurulsun H olur, yəni oturacaq da dairə olduğu üçün pi vurulsun r kvadratı vurulsun h olacaq. Da olaraq ki, V bərabərdir. Pini 3 verib, 3 vur. Oturacağın radiusunu 20 verilib deyə 20-nin kvadratı vurulsun. Hündürlüyü isə silindrin 60 verilib. Da bərabər olar. 20-nin kvadratı 400 eləyir, 3 vurulsun 400. Vurulsun 60. Bu da bərabər olacaq. 3 4-ün 12 edir, 12-nin 6-ya vuranda 72 edər. Yanında da 3-dəyə 0 yazsaq. Santimetrlə verildiyi üçün olacaq santimetrin kubu. 29-cu sualda soruşur ki, konusun həcmi silindrin həcmindən 6 dəfə az olarsa, onun hündürlüyünü tapın. Konusun həcm düsturunu burada qeyd edirəm. Bərabərdir. 3-də 1 pi vurulsun r kvadratı vurulsun h olur. Silindrin həcmini 72.000 tapmışıq. 72.000 bərabər olacaq. Konusun həcm düsturu 3-də 1 vurulsun pi vur r kvadratı. Yəni silindrin oturacağı ilə konusun oturacağı eyni olduğu üçün, yəni orada da radiusun yerinə 20 yazırıq. 20-nin kvadratı vurulsun h2. Yəni konusun hündürlüyü və konusun həcmi silindrin həcmindən 6 dəfə kiçik olduğu üçün konusun həcmini 6-ya vursa, onda silindrin həcminə bərabər olar. Burada pini 3 verildiyi üçün 3 ilə pi ixtisar gedir. 6-nı 20-nin kvadratına vuracaq 400-ə. Taparıq onda 6 4-ün 24, 2400 taparıq. Yəni h2 bərabər olacaq 72.000-i bölərik 6 vurulsun 20-nin kvadratına, yəni 2400-ə. Buradan ixtisar aparsaq 2-0 buradan ixtisar gedir. 72 ilə 24 gedir, 3 qalır. Yəni cavab 30 taparıq. Deməli, konusun hündürlüyü 30 olacaq. Konusun hündürlüyünü 30 tapdıq. Bizdən soruşur, fiqurun həcmini litrlə ifadə edin. Silindrin həcmi 72.000 santimetr kub idi. Konusun həcmi isə silindrin həcmindən 6 dəfə az idi. Yəni 72.000-i 6-ya bölsək alarıq 12.000 santimetr kub. Və bərabər olar 84.000 santimetr kub. Bizdən litrlə soruşur deyə verilən həcmi desimetr kubla ifadə etməliyik. Santimetr kubdan desimetr kuba keçdikdə isə onu 1000-ə bölərik. Onda alarıq 84 desimetr kub. Deməli, bu fiqurun həcmi 84 litr olar. Yəni, bərabərdir bu 84 litr.